Salam, xoş gördük yenə TV-nin dəyərli izləyiciləri. Daha bir həftənin sonuna gəldik. Bu isə o deməkdir ki, həqiqət saatında həftə ərzində baş verən mühüm məsələlər tərəfində müzakirə aparmağın da zamanı yetişib. Hər zaman olduğu kimi qonağım var, qonağım isə sosial şəbəkə üzrə ekspert Sənan Nəcəfov. Sənan, mənim xoş gördük sizi. Sənan, mənim bu həftə kifayət qədər maraqlı hadisələr baş verdi və biz bildiyiniz kimi bu verilişimizdə baş verən proseslərin sosial şəbəkədə əksi istiqamətində müzakirə aparırıq. Nəzərə alsaq ki, sosial şəbəkələrin əhatə dairəsi kifayət qədər genişdir və bəzi məsələlər burada kifayət qədər geniş müzakirə olunmaqdadır. Elə ondan başlamaq istəyirəm ki, bu həftənin ən çox müzakirə olunan məsələləri Füzuli aeroportu ilə bağlı olan məsələlər idi. Bildiyiniz kimi, ilk sərnişin təyyarəsi artıq oraya indi, eyni zamanda yük təyyarəsi də eniş etdi, qalxış etdi. Yəni bir jurnalistlərin səfəri də təşkil olundu və kifayət qədər geniş reportajlar izləyə bildik. Sosial şəbəkədə də geniş müzakirə oldu. Siz nələri gördünüz sosial şəbəkə müzakirəsi zamanı? Necə qiymətləndirirsiniz proseslərin gedişatını? Füzuli aeroportu keçən həftə ümumiyyətlə doğrudan da xəbər baxımından həm sentyabr ayı olduğuna görə, həm yəni yenidən ictimai siyasi proseslərin canlanma dövrüdür. Təbii, hər zaman belə olur. Bəli. Tək Füzuli aeroportunun açılması keçən həftənin ən parlaq, ən xoş hadisələrindən biridir. Ümumiyyətlə, bu hadisələr 2-3 belə ciddi hadisənin, hansı ki sosial şəbəkədə ciddi müzakirə olunur. Onlardan biri Füzulidir. Digəri Laçında həm Azərbaycan, həm Türkiyə xüsusi təyinatlarının məşqidir. Yəni, o səhv etməmsə, sentyabrın 9-una qədər davam edib. Bəlkə də davam edir indi, hal-hazırda son məlumatı mən sentyabrın 9-unda almışam. Və nəhayət bir də çox maraqlı, vacib müzakirə mövzularından biri isə Rusiyanın bir saytında, yəni dövlət satın almalar qurumunun saytında Azərbaycanla bağlı yanlışlığın aradan qaldırılması. Yəni, 3 hadisə xüsusi müzakirədir və xoş, belə deyək, burada hər üçünü birləşdirən bir məqam var ki, üçündə də Azərbaycanın xeyrinədir. Hər üçü xoş əhval ruhiyə yaradacaq hadisələrdir. Hər birinə ayrı haqda baxdıqda isə Füzuli aeroportunun açılışı möhtəşəm hadisədir. Möhtəşəm hadisədir. Biz, yəni zaman Sovet dövründə Füzuli rayonu işğaldan əvvəl inkişaf etmiş rayonlarımızdan biri olub. Aran zonası, dağ aran zonası arasındadır və hal-hazırda müharibənin indiki dövründə, daha doğrusu müharibədən sonraki bu mərhələdə 10 ay ərzində müharibənin bugün ayın bugün demiyorlar təxminən bir gün plus minusla 10 ay tamam olur. Qələbənin 10 ay tamam olur və 10 ay ərzində bu böyüklükdə infrastrukturun yaranması, bu böyüklükdə işlərin görülməsi, yolun çəkilməsi və nəhayət sərnişin və bir müddətdən sonra bəlkə də profili dəyişilə bilər. Yəni Tiklən hava limanı bütün istiqamətlərdə istifadə oluna bilər. Nə demək istədiyimi siz dərhal tutdunuz və mən demək istəyirəm ki, sosial şəbəkələrdə müxalif kəsimin bir müddət başladığı ajyataj, bir müddət başladığı narazı fikir və onların güya baş bilənləri, ekspertlər var güya. Ki onlar hesab edirlər ki, bu aeroportlar nəyə lazımdır? Biz siz dövlət işindən, dövlət idarəçiliyindən çox-çox uzaq, dövlətçilik təfəkküründən çox-çox insanlar bu sözü deməkdə çox rahatdırlar. Rahatlıqla deyirlər ki, nəyə lazımdır? Falan yerdə açıldı, işləmədi, falan yerdə açıldı. Falan yerləri qoyun bir kənara. Siz bir düşünün ki, biz Qarabağda, Füzulidə sərnişin təyyarəsi, sərnişin hava limanı açırıq. Bunun adı sərnişin hava limanıdır. 4 ay sonra, 5 ay sonra siz nə bilirsiniz nə məqsədlə istifadə olunacaq? Təyinatı necə istifadə olunacaq? Yəni, öz əlimizdə. Mən demirəm təyinat dəyişəcək. Səz olaraq, eyni zamanda 27 sentyabrda müharibənin başladığını kim bilirdi? Hansınızın məlumatı vardı? Boş-boş danışırdınız. Boş-boş. Qarabağ əldən gedib deyə bar-bar bağırırdınız. Bu hökumət müharibə edə bilməz. Elə bilməz, əlbəttə ki. Nəticə nə oldu? Bir günün içində başlandı hər şey.
Amma bu əks-hücumla başladı. Biz bir mənalı bu sözü hamımız deməliyik. Sosial şəbəkələrdə olanlar, yazı yazanlar müharibəni biz ermənilərin hücumundan bezib və digər qurumların buna heç bir reaksiya ver, daha doğrusu beynəlxalq təşkilatların heç bir reaksiya verməməyindən artıq cana yığılıb əks-hücuma keçdik və belə möhtəşəm qələbə qazandıq. Füzuli aeroportun açılması və xüsusən də o təyyarə inərkən o yəni hava daha doğrusu təyyarənin bilmirəm stüardessası deyim elanı verən adamın o qızın o kövrək səsi bunu dinləmək nəyə desən dəyər. Nəyə desən dəyər? Bu bilirsiniz o Qarabağa xoş gəlmisiniz və sadəcə bir anlıq o sözləri bir qulağınıza gətirin, təsəvvür edin ki... Və hava limanı ilə təyyarənin Qarabağ olması. Və Qarabağ olması, Füzuliyə enməsi. Hələ bunun davamı var, Zəngilan var, Kəlbəcər var. İndi Kəlbəcər ola bilsin, alınmasın, dağlıq zonadır, ola bilsin, yəni bilmirəm. Amma Laçın və Zəngilan 100% açılacaq. Yəni bir fikirləşin ki, burada iş tək sərnişin daşımaqdan getmir. Boş-boş danışırlar ki, bura hələ sərnişin yoxdur, sərnişin təyyarəsini, sərnişin havalimanı niyə açırsınız, hələ və xərc. Hətta ən dəhşətçisi, əslən Füzulidən olan bir siyasətçi var, deyir ki, hə, yaxşıdır, gözəldir, onda biz siz bizə təqdim edin bunun iqtisadi tərəfini. Tenderi kim budur, neyiniyib? Azərbaycan hüquqi dövlətdir. Burada hər şey sənədlə, hər şey qərarla, hər şey qanunla, hər şey bütün prosedurları gözləməklə keçir. Amma bu vəziyyətdə Füzulidə hava limanı açılır və siz bir tenderlə bağlı məsələni atırsınız ortaya ki, onda gəlin bunu da izah eləyin. Siz bunun siyasi tərəfini bir izah eləyin. Bir xoş dəstək verin. Bir dəfə olsun xoş dəstək verin. Bu gözəl açılmır, bu atılmış adıma bir dəfə xoş dəstək verin. Bu qədər olmaz. Tamam, nəsə? Üzr istəyirəm, Elim əlim. Yəni, buyurun. Digər tərəfdən də iqtisadi baxımından baxanda həmin zonalar Cəbrayıl, Zəngilan, Laçın, Qubatlı. Bu ərazilər iqtisadi baxımdan zəngin təbiət, zəngin təbii materialları olan zəngin ərazilərimizdir. Orada müxtəlif zavodların, müxtəlif böyük istehsal müəssisələri yarandığı müddətdə ora hər hansı bir quraşdırma işlərinin görünməsi üçün biz ora daşınmanı nə ilə həyata keçirək? Yəni, vaxt itkisi var. Bəli. Bilirsiniz, müasir dövrdə elədir ki, nəqliyyatın sahibisənsə, yolun sahibisənsə, sən həmin ərazinin sahibisən. Bəli. Yəni, söhbət tək bunu... Strateji önəmli kifayət qədər böyüdür. Fiziki baxımından tutmuyor. Söhbət, nəqliyyat deyərkən, həm də bir xəyali bir şeydir o. Yəni, bu ərazilərə nəzarət etməklə, siz təsəvvür edin, gəlib Zəngəzurun qapısında, qərbi Zəngəzurun qapısında dayanmışıq. Orada təyyarə hava limanı dikirik. Dəmir yolu xətti gəlib çatıb artıq ora. Bunun növbəti adımı nə olduğunu bilirsiniz? Bəllidir. Siz bilirsiniz mi nə olacaq? Amma davamında çox qəribə bir situasiya görürük. Eyni zamanda erməni sosial şəbəkə istifadəçiləri, erməni sosial şəbəkə istifadəçiləri, nə deyirlərsə, eyni şeyi də bizim daxildəkilər deyirlər. Müəmmalıdır. Yəni, bunlar bir-birinə tezis ötürürlərmi? Ya bunlar onların verdiyi tənqidi, aydın məsələdə erməni üçün bu erməninin bağrına çəkilən isti şişlə çəkilmiş yaradır. Yəni, onlar Zəngəzurun, qərbi Zəngəzurun qapısında artıq böyük bir... İş getdiyini, hava limanının açıldığını görürlər. Nə reaksiya verməlidirlər? Yaxşı, onları bildiyi erməlidir, düşməlidir. Sizdə nə olur? Biz belə hadisələr baş verir. İkincisi, o hadisə mənim üçün çox, çox əhəmiyyətli hadisədir. Yəni, son 10 ayda, yox, 10 ayda deməzdim. Son 3-4 ayda çox sevindirici hadisələrdən biri. Azərbaycan və Türkiyə xüsusi təyinatlı əskərlərinin Laçında, təkrar edəm, Laçında. Vurğu məhz Laçında. Laçında təlim keçmələrdir və uğurlu keçib mən məlumatları izlədim və onlar bütün əmrləri şərti düşmən üzərində həyata keçirilər. Çox uğurlu qiymətləndirib. Həm türklər, türk hərbçilər, bizim xüsusi təyinatları, onsuz da bizim xüsusi təyinatlarla bağlı da əlavə şərhə ehtiyac yoxdur.
qəhrəmandılar, fəxr edirik. Onlar bir ilahinin bu xalq üçün verdiyi bir möcüzədir. Yəni bu onların təkcə 44 günlük müharibə dövründə və ondan sonra bəzi atdıqları addımlar və yavaş-yavaş da sosial şəbəkələrdə onlarla bağlı məlumatların getdiyini oxuduqdan sonra görürük ki, biz nə qəhrəman oğullar yetişib bu Azərbaycan ordusunda və onların o Laçında xüsusi təlim keçməkləri bir çox məsələlərin üstündən xətt çəkdi və bəlkə də bir tərs şapalaq idi. Çox üzr istəyirəm, burada bir fikir bildirmək istəyirəm. Siz də xatırlayırsınız, sosial şəbəkələrdə sizinlə qeyd etmiş, son bir neçə ay ərzində Türkiyə-Azərbaycan münasibətlərinin sanki pozulduğuna dair, müəyyən soyuqluq yaradığına dair bir rəy formalaşdırmağa çalışırlardı. Türkiyə hərbçiləri Azərbaycandan getdi, Azərbaycan Türkiyə ilə hesablaşmır. Qırım platformasını bura əlavə edə bilərik ki, Türkiyə iştirak etdi, Azərbaycan iştirak etdi. Bu kimi yəni bəzi məsələlər üzərindən xüsusi bir kampaniya şəklində hücumlar həyata keçirilirdi və sizin də qeyd etdiyiniz ki, Laçında keçirilən birgə təlimlərdən sonra onların səsi tamamilə kəsilir və bu gün artıq o mövzu gündəmə daşınmır. Elvin müəllim, məsələni belə qoymuyor. Yəni çox ciddi məsələyə toxundu. Çox ciddi məsələdir, vacib məsələdir. Bayaqla mən o tez şapalaq elə o mövzuya istiqamətləmir. Amma siz biraz başqa tərəfdən baxın. Mənasız bir istənilən bir mənasız, heç bir yükü olmayan informasiyanı görün onlar bir-birinə ötürməklə süni şəkildə bir ajans edirlər. Bəli, süni ajans. O bəllidir, troll fabriklərinin, botların sosial şəbəkədə ictimai rəyi formalaşdırmaq, çaşdırmaq, yönətmək texnikasıdır. Onlardan biri başlayır. Adını çəkmirəm, bilirsiniz, troll başıdır. Həmin o insan başlayandan sonra əvvəl müavinləri, ondan sonra digərləri və xaricdəkilər bunu dövrüyə buraxırlar. İndi bu məsələ ilə bağlı bir kəlmə belə yazmadılar. Bir kəlmə biri yazmadı ki, yaxşı ki, bu oldu. Çünki, siz dediniz məsələ, axı bunlar 10 gün qabaq dedilər ki, Türkiyə artıq Azərbaycandan inciyib, gedib, nə oldu, nə baş verdi, danışın, niyə danışmırsınız, niyə susmursunuz? Biriniz də bir özünüzdə bir təpər tapın, bir nə bilim çox dərinə getmək istəmirəm. Siz dediyiniz şey onlarda yoxdur, onu eləməyin. Bəli, tapın onu, o həmin o nədirsə, onu deyin ki, biz səhv eləmişik. Laçında bu insanlar, siz bundan artıq nə istəyirsiniz? Siz bu söhbət məsələn deyim, Azərbaycanın dilbər güşələrindən birində rahat yerdə keçirilmir bu təlimlər. Bu təlim məhz Laçında keçirilir. Laçının əhəmiyyəti, nə qədər strateji olduğunu izah etməyə ehtiyac varsa, mən daha sizə nə deyim? Razısız mı bununla? Laçın hər tərəfli bizim üçün strateji yerdir. Və Dağlıq Qarabağın ərazisində, yəni Qarabağın ərazisində, Qarabağın dağlıq hissəsinin ərazisində mövcud olan, müvəqqəti orada mövcud olan sülh məramlıların son müddətdə fəaliyyətindən bağlı bizdə yaranan negativ fikirlər və eyni zamanda Ermənistan tərəfdən başlayan bu belə informasiya hücumu, informasiya savaşının növbəti mərhələsi və bütün bunların fonunda birdən-birə Azərbaycan və Türkiyənin elit ordu növləri birgə təlim keçirir, möhtəşəm xəbərdir. Mən bununla bağlı, yəni sevincimin həddi hüddü yoxdur. Yeri gəlmişəm bir məsələni də deyim. Bunu biz daha çox yaymalıyıq. Son günlər deməli diqqətimizi cəlb edən əsas məqam Ermənistan vətəndaşlarının və ermənilərin Azərbaycan dilini öyrənən, Azərbaycan dilini bilənlərin Azərbaycan segmentində aktivləşməsini gördük. Bu yeni informasiyadır amma. Bəli. Yox, bu arada artıq müəyyən... Yəni, mənim üçün şəxsən yeni informasiyadır. Yəni, hədsiz aktivləşmə... Əsas məqsədləri Azərbaycanın qələbəsinə kölgə salmaq, əsas hədəfləri ölkədə ruh düşkünlüyü yaratmaq, əsas hədəfləri şəhid və qazilərlə bağlı negativ məlumatların daha çox üzə çıxarılmasıdır. Onların erməni olduğunu müəyyən etmək iş baxışından çətindir. Amma bəzən elə yanlışlıqlara yol verirlər ki,
O artıq sezilir və bu məsələdə çox diqqətli olmağın zamanıdır. Mən hesab edirəm ki, təsadüfü deyil. Və bu bizim üçün informasiya baxımından müəyyən çətinlik yarada bilər, amma biz 44 günlük müharibənin keçmiş orduyuq, yəni media ordusuyuq, həm də cəmiyyətimiz olaraq oradakı o həmin dövrdə göstərdiyi təpki erməni xüsusi xidmət orqanlarının, erməni trollarının, erməni blogerlərinin yaratdığı Azərbaycan dilində səhifələri anındaca ifşa edir və şikayət edildiyi xatırlayırsınızsa, bəlkə də bir 700-800-ə yaxın elə səhifə və profil bağlandı həmin vaxtlarda. Yəni bu məsələ xatırlayıram, mən müharibə dövründə kifayət qədər elənsə təxribatlar bəli, var idi. İndi həmin proses yenidən yeni mərhələdə başlayır. Sizin sualınızsa bir daha onu qayıdır ki, bəli, Azərbaycan-Türkiyə münasibətləri ən yüksək səviyyədədir. Hər tərəfli bu istiqamətdə iş gedir və bunun nəticəsini inşallah daha yaxşısını biz Naxçıvana birbaşa quru yolların dəhlizinin keçməklə o iki qardaş xalqın bir-birindən birləşməsində daha yaxından görəcəyik. Sələm əm, bir qədər öncə, yəni bu dəqiqəyə qədər olan müzakirəmizi ümumiləşdirsək, belə bir başlıq altına toplaya bilərik ki, həm Ermənistan tərəfindən, həm də daha doğrusu Ermənistan tərəfindən olan informasiya təxribatlarının, həm də daxildəki o bəzi radikal ünsürlərin həyata keçirdiyi o informasiya təxribatlarının bir başlıq altına toplasaq, həm qələbəmizin gözdən salınması, eyni zamanda qələbədən sonraki baş verən proseslərin gözdən salınması altına cəmləmək mümkündürmü? Tamamilə. Başqa bir izah yoxdur. Bilirsiniz, mən bununla bağlı dəfələrlə fikrimi bildirmişəm, elə sizin verilişinizdə də. Baxın, bir cəmiyyətdə ruh düşkünlüyü yaratmaq üçün informasiya savaşının metodlarından biri olan bu əsas ümdə olan problemləri bir tərəfə qoyub, heç bir mənası olmayan xırda, amma onu şişirtməklə böyük bir problemə çevirə biləcək hadisələr gündəmə gətirilir. Diqqət ora yönəldilir və zəif nöqtəsi olaraq göstərilir. Və sosial şəbəkədə davamlı olaraq bu informasiyalar aldıqca, bu təkcə bir insanın fiziki işi deyil, min nəfərin də işi deyil. Bu, texnikanın verdiyi imkanlardır ki, trollar və botlar vasitəsilə bir mərkəzdən eyni informasiya paylaşılır. Orada başqa texnologiyalar var, mən onu açıb demək istəmirəm, yəni bilirik o hadisələr, o var. Və bu hadisələr baş verdi, təsəvvür edin, tezis Ermənistan xüsusi xidmət orqanlarından, onların baş bilənlərindən gəlir, bir neçə yolda istiqamətlənir. Bax, təsəvvür edin, birinci istiqamət. Əvvəl onların öz saytları və öz sosial şəbəkələri, öz insanları və trolları bu məsələni ötürürlər. Xüsusən ingilis və rus dillərində. Azərbaycan dilində də olur, bayaq dedim, Azərbaycan dilində də yazırlar. İlk informasiya buradan gəlir. Yəni, bu formada fikri formalaşdırırlar. Növbəti mərhələdə isə həmin tezis necə formadasa, nə formadasa gəlir düşür bizim müxalifət dediyiniz o bir hissənin, bir hissənin üzərinə. Onlar həmin məsələni qaldırırlar. Artıq təsəvvürüm, bir xətt bəlli, ikinci xətt tez. Üçüncü məsələ isə bizdə qalxan məsələni onlar dərhal öz dillərinə tərcümə edib rus, ingilis dillərində onlar dövriyə buraxırlar. Və təsəvvür edin ki, birdən-birə 3 xətt üzrə informasiya burulğanına düşürük. Və bu məsələdə onların birgə işlədiyi sanki təsəvvürü yaranır. Mən birbaşa iddia edə bilmirəm, amma faktlarla ortaya qoya bilərəm. Yəni, bu bir yazının mövzusudur. Mən faktlarla ortaya qoya bilərəm ki, Infoteka Erməni xüsusi xidmət orqanlarının ruporudur. Infotekada çıxan istənilən bir informasiya, daha doğrusu burada baş verən istənilən bir informasiya ilk olaraq Infotekadadır, yarım saat sonra. Hadisə Azərbaycan dilində baş verir. Yəni, hadisə Azərbaycan dilində baş verir, biraz fikrimi, yəni yazışmalar, məqalə Azərbaycan dilindədir. 30 dəqiqə, 25 dəqiqədən sonra Infotekada rus dilində dərc olunur, ayda məsələ ermənilə dərhal tərcüm olunur. Eyni proseslər də əks tərəfdən. Onlardan gələn istənilən bir informasiyanı mən sabahsı gün bizim 3-4 blogerdə görürəm. Xatırlayırsınız, Elvin müəllim. Sizlə axı sonuncu dəfə verilmişdə Naxçıvanla bağlı bir Amerika səfirinin Naxçıvana səfəri ilə bağlı. Mən bir proqnoz verdim ki,
Mən onu müşahidə etdim. Proqnozun doğruluğunu gördüm. Bəli, 4 bloger Gəlmə Zahiddir. Sonra bəzilərin adını çəkib çox eləmək istəmirəm. Elə Gəlmə Zahid onların sırasındadır. Sadəcə olaraq 4-ü məhz o səfərlə bağlı. Yəni söhbət nədən gedir? Məlumatı erməni tərəfi yaydı Naxçıvana Amerika səfirinin və onlar cığal mövqe göstərdilər. Niyə Amerika səfiri Naxçıvana səfər etməlidir və s. Orada nə bilim xəyali olaraq erməni qəbirləri var, abidələr var. Ora dağılıb, siz ora niyə gedirsiniz? Üstündən biz sizlə həmin məlumat axşam çıxmışdı, səhər tezdən biz burada görüşdük şənbə günü və elan dedi ki, bu belə bir informasiya olacağı gözlənilirdi. Gözləyək nə olur və dərhal elə həmin gün onlardan mən ondan bağlı paylaşım da elədim ki, dərhal onlar reaksiya verdilər ki, Naxçıvan səfiri niyə gedib özür istəyirəm. Amerika səfiri Naxçıvana niyə səfər etsin? Bunu ermənə də deyir, siz də deyirsiniz. Amerika səfirinin Naxçıvana səfəri xüsusən də Amerika kimi dövlətin, Amerika kimi böyük dövlətin səfirinin Naxçıvana səfər etməsinin sizə nə ziyanı, nədən narahatsız, nə olub, nə baş verib? Və yaxud da onların dediyi tezisi niyə işlədirsiniz siz? Yəni, başqa mövzu yoxdur mu? Doğrudur. Sənəm əm, təşəkkür edirəm sizə. Kifayət qədər maraqlı yenə məlumatlar verdiniz və proqnozlarınız deyək ki, hər zaman kimi doğrulur. Ümid edirəm, bu dəfə verdiyiniz doğrulmaz. Yəni, ən azı onlar o cəsarət özlərini tapıb həmin informasiyaları yaymazlar. Yəni, ən azı bu dövlətə, bu dövlətçiliyə müəyyən dərəcə xidmət etmiş olurlar. Amma illər uzunu müşahidə etdiklərimiz, təcrübəmiz ona deməyə əsas verir ki, gözləməyə dəyməz. Təşəkkür edirəm, daha çox sağ olun. Hörmətli tamaşaçılar, bizim yayımız başa çatır. Gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.